mən Vəliyevə Vərnisə Mirzə qızı, bu uşağın babasının bacısıyam, elə bil atasının bibisi sayılıram da, babası şəkər xəstəsidir, yatır yerdə. Ana nənəsi də rəhmətə gedir də, ona görə də anası söz danışanda özünü saxlaya bilmir, heç qırıq boğur. Ona görə də mən bunun dərdini sizə danışıram. Bu uşaq bir il, iki aydır ki, qan xərçəngidir, ağ qan, qırmızı qanı yeyir. Qəfildən biliblər, qan institutunda bir aydır, iki aydır yatdı. Bir işləyən atası da, o da fəhlə işləyir, bir gün olur, bir gün olmur. Ximiyyə aparırlar həftədə iki dəfə. O ximiyyədən də gələndən sonra gərək buna güclü müalicələr eləyəsən ki, qaraciyarın ximiyyə parçalamaya da. Ona görə də bu uşağın güclü yeməkləri lazımdır, dərmanları lazımdır, çatdırıb ala bilmirlər. Qohum əqrəbə, nə bilim, 5 man, düşman köməkdarlıq eləyirlər. İndi tay eləyəndə yoxdur, hərə öz dərdi üçün qalır. İndi ona görə də mən sizdən xahiş edirəm ki, imkanlı şəxslərdən, ya mehriban prezidentimiz Mehriban Əliyevadan kimin köməkdarlığı var? Anası da ikinci ana olmağa heç bir ehtimalı yoxdur oğlum. Özündə də qadın xəstəliyi var, problemi var. Elə bil Allah eləməmişdir. Bu uşağa bir şey olsa onun ikinci dəfə uşaq dünyaya gətirməyə heç bir ehtimalı yoxdur. Bunu yarımçıq götürdülər, güclü təzyiq altında. 7 aylığında götürdülər ki, anası ölməsin. Buna görə də həkim ona deyib ki, sən ikinci dəfə ana ola bilməzsən, ona olmaq istəsən öləsən. Ona görə də bizim də hamımız əlləşib çalışırıq ki, bu bir uşaq ölməsin. Bu uşağa köməkdarlıq eləsinlər, o ximiyyədən sonra bahalı iynələri var, malicəsi var. Malicəsinə köməkdarlıq eləsinlər, bu uşaq həyatda yaşasın. Anasının, atasının gözü tikəcəyi bir umut yeri budur. Bundan başqa övladları yox. Kiməsə müraciət etmişsin ki, qədər? Yox, etməmişim. Yelə nə bilim, biraz xala, mama, bibi, belə imkanı çatan hərə 5-3 man köməkdarlıq belə eləyib. Amma nə dövlət tərəfindən, ya imkanlı şəxslər tərəfindən heç bir yardım alınmayıb. Heç bir köməkdarlıq olmayıb. Bəlkə bu uşaq danışa bilmir. 3 yaşındadır, hələ danışa bilmir. İndi bilmirəm, o xəstəliyinlə nələ qədərdir, yoxsa nə idi? Ay oğlum. Həkimlər demək deyib də, maddi cəhətdən kömək olsa tam olar. Deyir ki, bəlkə də hə də, indi bu uşağın elə bir qardaş bacısı yoxdur ki, buna ya ilik köçürələr, ya da bir şey ola. Ancaq pul gücünə müalicə olsa gərək, hər həftə iki dəfə gedir bu ximiyyə. O ximiyyədən gələndən də sonra çox əsəbi olur, uşaq ağlayır, anasını vurur, çox əsəbi hallar keçirir də. Həm də ki, and olsun Allaha, mən indi ağlamıram ki, burada kimsə mağa gətirə, uşağa pul verə, ya bir şey eləyir. Olanın deyirəm, həm də gərək buna güclü yemək lazımdır ki, təzə-təzə ət ola, yemək ola ki, onun orqanizmi zəifləməyə, qanı aşağı düşməyə. İndi heç cür özlərində də imkan yoxdur. Nə bilim, imkanlı şəxslərdən, prezidentimizin yoldaşı Mehriban Əliyevdən xahiş edirəm ki, bu bir uşağın yaşamağına köməkdarlıq eləsinlər. Yenə də deyirəm, bundan başqa övladları yoxdur ki, deyəsən, bu bir şey olsa başqa bir övladı var da, o yaşayacaq. Cavandırlar, anasına elə rəhimləri gəlsin, bu bir uşağın yaşamağına köməkdarlıq eləsinlər, qoymasınlar həyatdan tez gecə. Anası yazıqdır, oğun tərə fikir eləyir, ana. Gecə gündüz Allah haqqı neçə dəfə getmişəm, görmüşəm, təzyiqi qalxıb. Deyir, mən bu uşağın dərdindən yana, oğun tərə fikir eləyirəm ki, heç bilmirəm nə olacaq. Nə belə, qurban olum sən, nə deyim?